Bugünkü mövzumuz anatomi ve idman morfologiyasının inkişaf tarihi ve onun öğrenilme üsullarıdır. Siz bilirsiniz ki, insanın normal anatomiyası organizminin formasından, harici ve daxili quruluşundan, inkişafından ve mənşəyindən bəhs edən elmdir. Anatomiya sözü Yunanca anatemno sözündən əmələ gəlib və tərcüməsi yarıram, təşrih edirəm deməkdir. Anatomiya bioloji elmdir. Bios həyat, logos elm deməkdir. Bu bioloji elm iki hissəyə bölünür. Morfologiya və fiziologiya. Morfologiya orqanizmin formasını, quruluşunu və inkişafını öyrənir. Fiziologiya isə orqanların və strukturların funksiyasını öyrənir. Deməli, bizim keçəcəyimiz anatomiya morfoloji elmdir. Anatomiya morfoloji elm kimi iki hissəyə bölünür. Makroskopik və mikroskopik. Makroskopik orqanizmin quruluşunu sadə gözlə öyrənir. Mikroskopik isə mikroskopun köməyi ilə hüceyrələri, toxumaları, bətin daxili orqanların inkişafını və formalaşmasını öyrənir. Və mikroskopun kəşf edilməsi ilə bağlı yeni bir elmlər əmələ gəlib. Hüceyrədən bəhs eləyən elm sitologiya adlanır, toxumalardan bəhs eləyən elm isə histologiya adlanır. Orqanların bətin daxili inkişafını və funksiyalarını, formalaşmalarını öyrənən elm embriologiya da adlanır. Anatomiya elmi tibbi elmlərin əsasını təşkil edir. İnsan anatomiyasının öyrəndiyi obyekt əlbəttə ki, insandır. Və insan anatomiyası bir çox bölmələrə ayrılır. Birinci, təsviri ya da ki, klassik anatomiya. Qədim öyrənmə metodu olub, sadəcə orqanlarının təsviri ilə əlaqədərdir. İkinci, sistematik anatomiya. Sistematik anatomiya orqanizmin formasını və quruluşunu sistemlər üzrə öyrənir. Məsələn, sümük sistemi, osteologiya, birləşmələr, sindesmologiya, əzələlər, miologiya, daxili orqanlar, splanxnologiya və s. Üçüncü, topografik anatomiya. Sağlam orqanların və bədən hissələrinin vəziyyətçə nahiyələrə, skeletə və bir-birinə olan nisbətlərdən bəhs edir və topografik anatomiyanın əhəmiyyəti cərrahlıqda çox böyükdir. Dördüncü, patoloji anatomiya. Patoloji anatomiya xəstəliyə tutulmuş orqanizmin yaxud orqanların patoloji dəyişikliklərini öyrənir.
Beşinci, plastik anatomiya. Plastik anatomiya organizmin müxtəlif vəziyyətlərdə xarici görünüşündən və proporsiyalarından bəhs edir. Plastik anatomiyanın əhəmiyyəti rəssamlıqda, heykəltaraşlıqda çox böyükdür. Altıncı, yaş anatomiyası. Yaş anatomiyası prenatal və postnatal dövrlərdə orqanların forma, quruluş və vəziyyətlərində baş verən yaş dəyişikliklərini öyrənir. Yəni, prenatal ana bətnində, postnatal uşaq doğulandan sonra. Yedinci, herontologiya. Herontologiya qocalıqla əlaqədar olan dəyişiklikləri öyrənir. Səkizinci, təcrübi, ya da ki, eksperimental anatomiya. Bədənin və onun ayrı-ayrı hissələrinin quruluşunu diri heyvanlar üzərində öyrənir. 9-cu, müqayisəli anatomiya. İnsan və heyvan orqanizminin quruluşunu müqayisəli şəkildə öyrənir. 10-cu, dinamik anatomiya. Orqanizmin funksiyasını və hərəkətlə əlaqədar bədən ağırlığının təsirini öyrənir. Və sayra bölmələr var. Bizim keçəcəyimiz anatomiya kursu sistematik olaraq aşağıdakı şöbələrə bölünür. Sümüklərdən bəhs eləyən bölmə osteologiya, onların birləşmələrindən bəhs eləyən bölmə artrologiya, ya da ki, sindesmologiya, əzələlər, əzələlərdən bəhs eləyən bölmə miologiya, daxili üzvlər sistemindən bəhs eləyən bölmə splanxnologiya, qan damar sistemindən bəhs eləyən bölmə angiologiya, sinir sistemindən bəhs eləyən bölmə nevrologiya, duyğu üzvlərindən bəhs eləyən bölmə esteziologiya və daxili sekresiya vəzlərindən bəhs eləyən bölmə endokrinologiya adlanır. Anatomiya elminin inkişaf tarixi çox qədim zamanlardan başlayır. Hələ bizim eramızdan 1000 illər əvvəl Çində, Hindistanda, Bəbilistanda və Misirdə insan bədəninin quruluşu haqqında səthi də olsa məlumatlar var idi. Eramızdan 5 əsr əvvəl insan anatomiyası haqqında ilk əsəri Kroton məktəbinin alimi Alkmeon yazmışdır. Qədim Yunanistanın məşhur xadimləri, təbabətin atası Hipokrat və filosof Aristotel, yəni Ərasto olmuşdur. Tamamilə sübut olunmuşdur ki, Alkmeon, Hipokrat və Aristotel insan meyidini yarmamışdılar. Lakin çoxlu miqdarda heyvan yarıb öyrənmişdilər. Hipokrata kəllənin örtük sümükləri, qaraciyərin qan yaradıcı üzv olduğu məlum idi. Hipokratın fikrincə, hava nəfəs borusundan və ağciyərlərdən keçib ürəyə daxil olur
ve buradan pneumo halinde organizma yayılır. Aristotel, filozof, tabiatşünas ve alim kimi anatomiyanın inkişafına büyük təsir göstermişti. Aristotel sinirleri vətərlərdən ayırmış, yuxarı və aşağı boş venaları təsvir etmişdi. Bundan başqa, ürəyin quruluşu, onun damarlarla əlaqəsi, sümüklərin rolu və sümüyü qidalandıran damarlar da ona məlum idi. Aristotel belə hesab edirdi ki, bütün arteriyalar ürəkdən çıxan bir damarın şaxəsidir. O, buna aorta adını vermişdi. İndiyə kimi də bu damar aorta adlanır. Eramızdan əvvəl 3-cü əsrdə İskəndəriyyə şəhəri böyük elm mərkəzi idi. Burada başqa elmlərlə yanaşı anatomiya elmi də inkişaf edirdi. İskəndəriyyə şəhərinin məşhur anatomları Herofil və Erazistrat idi. Herofil 12 barmağı bağırsağı və prostat vəzini kəşf edib, uzun sov beyin, beyin qırışlarını və beynin sərt qişasının venoz ciblərini təsvir etmiş, hissi və hərəki sinirləri bir-birindən ayırmış, duyğu üzvlərini və damar sistemini öyrənmişdir. Erazistrat ürək qapaqlarını kəşf etmiş, beyin mədəciklərinin təsvirini vermiş, sinirlərlə beyin arasında rabitəni müəyyənləşdirmişdi. Hissi sinirləri hərəkət sinirlərdən ayırmış və beyin yarımkürələrinin səthinin qırışıqlardan və şırımlardan ibarət olduğunu göstərmişdi. Qədim Romada həkim, alim və filosof Klavdi Galen meymunlar və itlər üzərində təcrübə apararaq onlardan aldığı məlumatları olduğu kimi insana aid etmişdir. Ona görə də onun səhvləri çox idi. Antik elmin inkişafında müsəlman şərqi də mühüm rol oynayır. Əbu Əli İbn Sina, biz bildiyimiz kimi Avicenna, anatomiyanın inkişafında çox iş görmüşdü. O, insanın orqanizminin anatoma fiziologiyasından bəhs edən 5 cildlik təbabət qanunu adlı əsərin müəllifidir. Bu əsər 18-ci əsrə kimi Avropa tibb məktəblərində əsas tədris vəsaiti olmuşdu. Ömər İbn Osman oğlu 10-cu əsrdə Azərbaycanda anatomiya ilə məşğul olmuşdur. O, ilk dəfə burada tibb məktəbinin əsasını qoymuş və bir sıra elmi məqalələr yazmışdı. Anatomiyanın həqiqi inkişafı yalnız 16-cı əsrdən İltihab dövründən başlayır. Bu dövrün ən görkəmli nümayəndələri Leonardo da Vinci,
Andrei Vezali, Gabriel Fallopi, Bartolomeo Evstahi ve sairelerini göstermek olar. Leonardo da Vinci dövrün çox görkəmli rəssamı olub. Onunla yanaşı insan anatomiyası ilə də maraqlanmış və öyrənmişdi. O, insan meyiti yarmış, gözü və orqanları öyrənməklə plastik anatomiyanın əsaslarını qoymuşdu. 16-17 əsrlərdən etibarən anatomiya obyektiv müayinə yolu ilə inkişaf etməyə başlayır. Bu dövrdə bir çox alimlər, məsələn, William Harvey, Marcello Malpighi, Gaspar Azelli anatomiya sahəsində yeni müvəffəqiyyətlər əldə edirlər. 17-ci əsrdə mikroskopun yaradılması ilə əlaqədar olaraq mikroskopik anatomiyada inkişaf etməyə başlayır. 18-19-cu əsrlərdə bir çox rus alimləri anatomiya sahəsində yeni müvəffəqiyyətlər əldə edirlər. Protasov ilk dəfə anatomiyadan rus dilində mühazirələr oxumuş və anatomik terminləri tərtib etmişdir. Zadorski anatomiyadan dərslik yazmışdı. Buyalski anatomik atlas tərtib etmişdi. Pirogov topografik anatomiyanın banisidir. Lesgaft nəzəri anatomiyanın əsasını qoymuşdur. Keçmiş SSR-də insan anatomiyasının inkişafında Vorobyovun, Tankovun, Shevkunenkonun, Privesin, Ždanovun, Kupriyanovun, Sapinin, Balakşiyevin və s. alimlərin böyük rolu olmuşdu. Vorobyov makro və mikroskopik anatomiyanın əsasını qoymuşdu. Anatomiyadan dərslik yazmışdı və 5 cilddən ibarət anatomiya dair atlasın müəllifidir. Tankov normal anatomiya, müqayisəli anatomiya, embriyologiya ilə məşğul olmuş və insan anatomiyası dərsliyinin müəllifidir. Ždanov limfa sisteminin anatomiyası ilə məşğul olmuşdur və Sapin tərəfindən davam etdirilmişdir. Kupriyanov sinir və damar sisteminin anatomiyası, Prives rentgen anatomiya, həzm sisteminin anatomiyasını da öyrənmişdir. Azərbaycanda anatomiya elmi əsasən 20-ci əsrin 20-ci illərindən inkişaf etməyə başlamışdır. 1919-cu ildə ilk dəfə Bakı Dövlət Universitetində İnsan Anatomiyası kafedrası təşkil olunmuşdur. Bu kafedraya uzun müddət professor Kamil Abdul Salam oğlu Balakşiyev rəhbərlik etmişdir. Balakşiyev periferik sinir sisteminin və damar sisteminin
morfologiyasını öğrenmiştir. Onun Azerbaycan dilinde tertip ettiği derslikler anatomi, histologi, embriyoloji terminleri kitabı milli həkim və pedagoji kadrların hazırlanmasında müstəsna rol oynamışdır. Anatomiya bütün tibbi elmlərin əsasını təşkil edir. Qədim dövrlərdən başlayaraq əsrlər boyu o təbabətin inkişafına kömək edirdi. Onu bilmək nəinki cərrahlara, başqa ixtisaslı həkimlər üçün də zəruridir. Anatomiyanı bilmədən düzgün diaqnoz qoymaq, həmçinin profilaktik və sağlamlaşdırıcı tədbirləri aparmaq çətin olur. Anatomiyanın tədqiqat obyekti insandır. İnsan orqanizmini öyrənmək üçün bir çox metodlar tədbiq edilir. Bu metodlar hansılardır? Birinci, təşrih etmə metodu. İndiki zamanda da tətbiq olunan ən qədim metoddur. Təşrih edirəm, kəsirəm, yarıram deməkdir. Təşrih edilən meyti əvvəlcədən işləyirlər. Yəni, tüklərdən təmizləyib, yuyurlar və formalində dolu olan çənə yerləşdirirlər. Bu məhlul toxumaları sıxlaşdırır. Sonra isə xüsusi masada pinset və skalpeldə yarırlar və orqanları axtarıb, tapmaqla onların topografiyasını müəyyən edirlər. İkinci, skeleti hazırlamaq üçün maserasiya prosesindən istifadə edirlər. Bu nədir? Əvvəlcə sümükləri yumşaq toxumalardan ayırırlar, bir ay ilıq suda isladırlar, sonra 10% soda məhluluna qoyurlar, havada qurudurlar, benzinlə yağsızlaşdırırlar və sonra məftillə yığırlar. Üçüncü, qan və limfa damarlarını öyrənmək üçün 16-cı əsrdən inyeksiya metodundan istifadə olunur. Bu metod damarları, boşluqları, axacaqları boyanmış və sərtləşən maye ilə doldurmaqdan ibarətdir. Bu zaman onlar asanlıqla ətraf toxumalardan ayrılırlar. Venalar göy maye ilə, arteriyalar qırmızı, limfa damarları isə sarı maye ilə doldururlar. Dördüncü, korroziya metodu. Qaraciyərin, ağciyərin incə damarlarını ayırmaq üçün 18-ci əsrdən bu metoddan istifadə edirlər. Bunun üçün orqanların damarlarına sərtləşən boyalı məhlullar inyeksiya olunur. Sonra həmin üzv xlorid turşuya qoyulur. Bu zaman bütün toxumalar əriyir, damarlarda olan sərtləşmiş maye isə qalır və damarların şəklini saxlayır. Beşinci, mumiya və quru preparat hazırlanma metodu, dondurulma, boylama, işıqlandırma və s. metodlar. Altıncı, antropometrik metodlar.
Beden ölçüleri, beden çekisi, boyun ölçüsü vesaire ölçülerden ibarettir. Yedinci, rengen metodu. 1895 ilde fizik Konrad Röntgen tarafından keşf olunmuştur. Röntgen şuaları canlıda ve meyitte yüzlerinin kuruluşunu ve nispetlerini öğrenmeyi imkanını verir. Röntgen metodun üstünlüğü canlı organizmin organlarını iş zamanı öğrenmektir. Müasir anatomiyada meyit ve preparatları konservleştirmek için yeni kimyavi maddeler ve metodlar tətbiq olunur. Müasir optikadan, rentgenografiyadan, rentgenoskopiyadan anatomiyada geniş istifadə olunur. Ultrasəs metodu. Səs dalgalarının fərqli toxuma və orqanlardan fərqli şəkildə əks olunma xüsusiyyətinə dayanır. Tibbin bütün sahələrində istifadə olunan çox faydalı bir görüntüləmə metodudur. Tomografiya metodu. MRT, magnit rezonans tomografiyası, MNT, magnit nüvə tomografiyası, KT, kompüter tomografiyası da istifadə olunur. Rentgenodensitometriya metodu. Neyi öğrenir? Sümüklərdə mineral tuzların təyin edir. Və ən axırıncı və ən dəqiq metod PET-KT diagnostika metodu. Pozitron, emisyon və kompüter tomografiyası. Bu metodla onkoloji xəstələrdə şişin ən əvvəl dərəcədə, yəni ki, ən əvvəl stadiyasında öyrənmək olur və bugünə kimi bu ən dəqiq metoddur. Bu qədər.